Bu katta qadının bəzəyi bu yaylaq deyib bir dənə qarışmır. Kəndə getmək üçün bu dağı aşmalıyıq, özü də piyada. Buradan ehtiyatlı gəl. Qışda demək olar ki, bu dağ qoymur bura günəş dəysin. Mən Bəbirlə 91-ci ildə tutuşmuşam. Hoş gəlirsən. Çox sağ olun. Gəlib buranın suyunu içməsəm, xəstələnib ölə bilərəm. Cəmi 9 evdən ibarət Siyov kəndində hazırda 7 ailə yaşayır. Kiçik görünməsinə baxmayaraq, kəndin hər tərəfində həyatın izləri, insanların gündəlik zəhməti və sakit bir nizam hiss olunur. Bizimsə bu gizli kəndə 2 günlük səfərimiz başlayır. Ancaq kəndə getmək üçün heç bir avtomobil yolu yoxdur və biz atla kəndə gedəcəyik. Bələdçimiz isə Babaxan müəllim olacaq. Xoş gördük Babaxan müəllim, hər vaxtınız xeyir olsun. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Bu dağı aşıb Siyov kəndinə gedəcəyik. İnşallah biz yuxarı tərəflə gedəcəyik. Bu yol boyu beləsinədir, bu dağ ətəyi qalxırıq düz o dağın üstünə. Təxmin neçə kilometr və neçə saatlıq yolumuz var? Bu kənddən bizim kəndə Sımdan, Sım kəndindən Siyov kəndinə haradasa 6 yarım. Onu da qeyd edək ki, biz hazırda Sım kəndindəyik və Sım kəndindən Siyova piyada gedəcəyik. Bəli. Hazırlanaq gedək. Bəli. Bu salaması olsun. Kəndə getmək üçün 2 yol var. Babaxan bəy digər yoldan istifadə etməli oldu. Biz isə Şükür bəyin bələdçiliyi ilə yolumuza davam edirik. Yoldakı mənzərəmiz çox gözəl olsa da, enişli yoxuşludur. Ona görə hərəkət etmək biraz çətindir. Üç saat yarım yol gəldikdən sonra biz nəhayət ki Siyovdayıq. Yaşıllıqların qoynunda gizlənən bu kəndə daxil olan kimi, sanki adi bir məkandan çıxıb nağılvari dünyaya keçid edirsən. Uzun yol isə öz sözünü deyir. Biz çatandan az sonra qaranlıq ətrafı bürüyür və kənd sakit, sehirli bir hal alır. Kənddə həyat bir qədər fərqlidir. Əgər burada yaşayırsansa, günəşdən əvvəl oyanmalı, həyatın ritminə ayaq uydurmalısan. Siyov kəndi bizdə çox gözəl kənddir. Əslində birləşik Dilmədi Siyov kəndidir. Qışda demək olar ki, bu dağ qoymur bura günəş dəysin. Günəş dəymədiyi üçün Siyov adlanır. Həm də qərb küləyi tutur bunu. Oradan qərb küləyi güclü tutur. Bizim dildə Siyov qara deməkdir. Yəni ki, belə də gün dəyməyən qara, həm də qara yel kimi də adlanır. Bizdə burada hal-hazırda Siyov kəndində 9 ev var, 9-unda 7-sində yaşayış var. 2-3-ü elə uşaqlara görə onlar da aşağıdadır. Biz səhər 5-də dururuq, malına, zadına belə, toyuq, yügə, elə belə şeylərə baxırıq. Səhər çörək bişiririk.
Çətinlik belə deyil, işığımız yox idi, lambada yaşayırdı. İndi panel var, günəş paneli. Günəş paneli belədir, duman olanda bir çətinlik keçirdi. O günəş olur, yaxşıdır. O günəş olmayınca bataryayla döndürür. Qabaqki bir dənə lampa uğraldı, lampada yaşayırdı ki, televizor zadı yox idi bizdə. İndi yaxşıdır. Televizor var, uşaqlar da baxır. 6 dənə uşağım var. Məktəbimizim yoxdur. Yolumuz yoxdur. Uşaq da buradan ayaqla gedir, məktəbə olsama gəlir. Çətinlik budur. Mal qara belə saxlamaq yaxşıdır. Gözəldir. Həyat çox gözəl gedir burada bizdə. Mal-qara ilə əkin biçimimiz qabaq olub. İndi əkinlər var. Əkirsən, kartof əkirsən indiki dövrdə. Arıçılıqdır, maldarlıqdır, eri boynuzlu, xırda boynuzlu. Bizim kəndə bununla məşğuldurlar. Yazı çox gözəldir. Bax, görürsünüz, indi elə buranın havası, ab-havası ilə qəşəngdir. Amma qış çətin olur. Payızı, qışı biraz çətin olur. Biraz sərt olanda çətin olur, sərt olmayanda yox. Bax, belə nətər deyək. Amma produkt qaldırmaq, eləmək, burası çətindir. Bura əkin üçün, qabaq bu bağı əkirdi, hamısını qarğıdalı, yarısını qarğıdalı əkirdi, yarısını buğda, arpa əkirdi. Bismillah. Kənddə qadın olmaq çətindir, amma gözəl. Kənd belə deyil, adam gec qocalar. Təbiət yaxşıdır. Təbiət belə yaxşıdır. Hər şey öz əlinə becərirsən, yersən. O yaxşıdır. Ona görə adam cavan qalır. Kartuşka, otsun, hər şey əkirik. Yerimiz yaxşı yerdir. Bizi bazen bu yolyaq deyib bir dənə adam karuşlar. Mən hələ burada anadan doğulmuşuq. Çünki bura bizim vətənimizdir. Dədə babadan. Neçə arxamız burada, babamız burada. Demək olar bir 10-15 baba. Onların hamısını adını bilmirik. Bəyən qədər bilirik. Buradan da əskeriyə də getmişəm. Yenə bura qayıtmışam. Məktəbə də buradan getmişəm. Sımayını çətin olardı. Necə ki, indi ilə qardaşım uşaqları gedirlər. Yolu siz gəldiniz dinəm. Bu çətindir. Zəri nənə Siyov kəndinin ən yaşlı sakinidir və 91 yaşı var. Həyat yoldaşı ilə isə 30 yaş aralarında fərq olub. Biraz zəif eşitdiyinə görə biz oğlu ilə həm söhbət olacağıq. 30 yaş fərq olub, bəli. Anamın beşiği tərpədib. Sonra gəlib onu, müharibədən sonra onunla evlənib. 10 dənə uşaq sahibidir. Sonra atamız vəfat edib, bu da Allah Taala ömür verib, yaşayırdı. Və hamının anası, hamının nənəsidir Zəri nənə. Hamısı. Zəri nənə bu kənddə doğulub, bu kənddə böyüyüb? Bu aşağı kənddə doğulub. Bücək kəndi olub, orada doğulub. Bura gəlin gəlib. Atamın bibi nəvəsidir. 15 yaşı mənim anam olub,
Qəşəng anam olub. Göçək qız olub. İndi də göçəkdir. Atamı qucalıb. Babam onu saxlayıb, atamın elə bir yerdə qalıblar, bəyəniblər, gözünü verib dayəvəsinə. Və atanız 41-45 müharibəsində iştirak edir. Bəli, iştirak olurlar. Babam da, atam da, əmim də. Atanız neçə yaşında vəfat elədi? Atam vəfat edib 100 yaşdan yuxarı idi mənim atamın yaşı. Neçənci ildə? Ha, onlar 20 il gedib. Nəniyə indi necə deyək, ömrü uzun olsun talış Onu dilində? Allah Taala saxlasa, hələ bir dəfə əməliyyat qardaşım qucağına götürüb aparıb. Dırnaqlarımı? Uzun olmasın. Nə, Zari, deyinə çox sağ ol, gəlibsən bura. Hoş geldin. Çox sağ olun. Kızların için, nana için dua parasın. Çox sağ olun. Bugün gelirsen, Bugün gedirəm. gelirsen. Gedirəm. Yaxşı yolun. Çox sağ olun. Anamızın laylaları Nennilerde bozuldu Arzuladık hiç baharı İsteğimiz yaz oldu Seni uşağım Sen bizden uzak düştün artık Seni yeller apardı Ya soybeller apardı Bizim kəndimiz Şüf kəndi baxmayaraq ki, ucqar kənd deyə, amma turist axımı da var. Gələn də Sından gəlib bu marşrutla gedir, Bandasərdən gedirlər. Bu tərəfdən gələn də Bandasərdən giriş, yəni Hirkan Milli Parkından söhbət gedir. Gəlib buradan Sim kəndindən axıb çıxıb gedirlər. Gələndə bizim evlərdə qalırlar, qonşularda qalırlar. Bizim təbiətimizi çox xoş deyirlər. Yəni çox gözəldir. Həm nəfəs alırlar bu təbiətdən. Kəndin ab-havası çox gözəldir, suyu. Mən başqa yerlərdə gedib, yəni şəraitə uyğun yaşamaq yaxşı olur, amma buranın ləzzətini verməz. Amma mənim hələ buranın xəstəsiyəm. Gəlib buranın suyunu içməsəm, bu su ki, bunu çəkmişəm bura, bu həyata, bu vaxtdan da 200 metrdən çəkmişəm. Buradan yuxarı sulardan içməsəm, sima gedib o sudan içməsəm, yəni mən xəstələnib ölə bilərəm, belə bir şey. Çünki biz burada böyümüşük. Bizim qanımız, nəfəsimiz, bizim öyrəşmişik. Yəni bu dağlarda gəzmək. Gəzməyə, qərib ölkələr, ölməyə vətən deyirlər də, belə gəzək. Amma canımız vətənimizə qurban, Azərbaycanımıza qurban. İndi isə buradakı ab-havanı daha yaxından duymaq üçün kəndi gəzmək vaxtıdır. Siyov kəndində evlər bir-birindən aralı yerləşib. Amma bu məsafəni sanki ağacların kölgəsi, yarpaqların xışıltısı və buradakı insanların doğmalığı tamamlayır. Pencerene uzanan yaşıl eldimi Yarpaklar ilkbaharın salamına geldiğini Seyrele bu defteri doğrudan güzeldimi Dayanmışık seninle boşa yüzü güneşe Seyrele bu defteri doğrudan güzeldimi Dayanmışık seninle boşa yüzü güneşe Xoş gəlibsiz birinci bizim bu kənddə. 7 övladım olub, hamı köçüb gediblər, ikimiz qalmışıq. Burada böyümüşük, burada yaşayırıq. Buranı buraxa bilmirik də, vətən şirindir. Bizim bu ərazidə ayı da olur, bəbir də olur. Bəbir ləqəbi ilə tanıdığım üçün mən bəbirlə 91-ci ildə yəni tutuşmuşam. Getmişəm yuvasından çıxartmışam, onun məsələ bir təsadüf olub. Ona görə mən istəyirdim, xeyli vaxtı izlərini görmürdüm, yəni bunun izini gördüm, xeyli şadlanıb gedim, mağaraya gedim, bunu görüm, bu heyvanı. Ona görə mən də həvəslə, böyük həvəslə getdim. Məsələn, onu televizit verdik, çıxartdı buradan. O da cumdu mənə, dedi qardaş, gəlmişim sənə görüm, dedi qardaş, gəlmişsən, xoş gəlmişsən, mən sənə hücum eləməliyəm. Gördüm ki, hücum çəkib gəlir. Başlayıb mənim ayağımı didməyə. Allahdan mənim canım ondan qurtardı.
Xeyli xanım, indi sizlə Cənub mətbəxinin ən dadlı yeməklərindən olan balıq ləvəngi, bir də toyuq ləvəngi. Toyuq ləvəngi, hə. İki günlük səfərin təxminən 8 saatı yolda keçsə də, çətin və təhlükəli yolların yorğunluğunu hiss etmirik. Amma onu da etiraf edək ki, bu kəndi görmək üçün 2 gün kifayət deyil. Biz təbiətin tam canlandığı, yaşıllığın hər tərəfi bürüdüyü bir vaxtda buradan ayrılır, tanıdığımız yeni insanlar və təbiətin verdiyi möhtəşəm hisslərlə səfərimizi yekunlaşdırırıq. Gülçin Cəmil, Bəşir Əli, Vüqar Xanlarov, Report Az.